Hər kəsə salam, Gün TV kanalıma xoş gəlmisiniz. Müğənni Aysin İsmailova sosial media hesabında yepyeni paylaşım edib. Aysin İsmailova qızını mahnı ilə yatırdırdığını söyləyib. Qızlar, indi deyəcəksiniz ki, bu nə mahnıdır? Bizdə uşaq, körpəmiz ancaq belə mahnılar altında, səs altında dincəlir, yatır, oynayır, elər gəşdirmiş yardır. Qızım ancaq səviyyəli şeylərə qulaqsın, görürsünüz. Bu arada korseti soruşursunuz hər biriniz. Birazdan korsetdən bağlı sizə paylaşım eləyəcəm. Hər zaman korsetim üzərimdədir, yəni gördüyünüz kimi. Birazdan da paylaşacağım. Qızlar, hər biriniz yazıb məndən soruşursunuz ki, beliniz çox incəlib, hansı korsetdən istifadə edirsiniz? Hər zaman qeyd etmişəm, yenə qeyd edirəm. Mən 25 sümük korsetini istifadə edirəm və bunu ancaq və ancaq Slimming Baku-dan alıram. Niyə? Çünki orijinal Columbia korsetləri yalnız və yalnız Slimming Baku-dadır. Qeyd etmək istəyirəm ki, 10-15 gün ərzində 8-15 santim bel də incəlməyə söz verir, garantiya verir. Və onu da qeyd edeyim ki, doğuşdan, əgər normal doğuşdursa, bir həftə sonra istifadə edə bilərsiniz. Keysəriyyə əməliyyatı olmuşsunuzsa, 3 həftə sonra istifadə edə bilərsiniz. Bu arada qızlar, bir çoxunuz keçən dəfəki paylaşımlarını elə bilmişsiniz ki, bununla o body olan dəsti, dəst deyil, ayrı-ayrıdır. Bodyni gündəlik və gecə yatanda istifadə edirəm, hər zaman üzərimdə olur. Bunu isə 5-8 saat taxıram gün ərzində.